Hazırda hüquq mühafizə orqanlarının əməkdaşlarının Cəlilabad rayonu icra hakimiyyətinin binasında xüsusi əməliyyat keçirdiyi bildirilir. Daxili İşlər Nazirliyinin və Respublika Prokurorluğunun əməkdaşları hazırda Cəlilabad rayonu icra hakimiyyətinin inzibati binasında əməliyyat keçirir. Bu haqda rayondaşı mənbələrdən məlumat almışıq. Saxlanılanların olduğu deyilir. Cəlilabad rayonu icra hakimiyyətinin başçısı Namiq Zeynalovdur. O, 2018-ci ilin fevral ayının 6-sından bu vəzifədə çalışır. Artıq Namiq Zeynalovun həbs edildiyi deyilir.